kısa müddet ərzində düşmənə elə sarsıdıcı zərbələr endirmişik ki, bu günə qədər özünə gələ bilmir. Və noyabrın 10-unda imzalanmış üçtərəfli bəyanat faktiki olaraq Ermənistan dövlətinin kapitulyasiyası idi. Ermənistan təslim oldu, ağ bayraq qaldırdı, diz çöktü. Ve bir güllə atmadan ondan sonra Ağdam, Laçın, Kəlbəcər rayonları bizə qaytarıldı ve bugün Azərbaycan əskəri bu rayonlarda xidmət göstərir.